Amiyasalam, bu gün 13 sentyabr 1895 ilin bu günü dünyanın işleri ve hesabette turlayan kadın Anna Koyun-Korpçovski çıktığı dünya turundan 15 ay sonra Chicago'ya geri kayıttı ve 10 bin dolar mükafatına sahibi oldu bu günün 340 bin doları. Anna ağıllı bir kadın idi, Latviya'ya aidlerinden idi ve 5 yaş olarken ailesiyle birlikte Amerika'ya göç etmiş, 17 yaş olarken ise ailesini itirerek yetim kalmış, bir yıl sonra seyyar satıcı ile evlenmiş, 3 uşağa sahibi olmuştu. Her gününün çoxunu sinagoglarda keçirməyinə baxmayaraq, Anna Boston qəzetləri üçün elan yeri sataraq pul qazanırdı. İki varlı Bostonlu universitetləşməyin nəticəsində və ortaya çoxlu pul qoymaqların nəticəsində Anna dünya turuna çıxmağa qərar verir və ona Bostonlu bir velosiped şirkəti sponsor olaraq bir velosiped hədiyyə edir. Aslında niye məhz ona hediye etmişler maraqlı bir sual idi. Çünkü həminki dövrdə yahudilər çox istəmirdi və Anna bir o qədər də ətli qanlı biri deyildi, cılız bir insan idi. 1.60 boyunda və 50 kilogram ağırlığında idi. Anna dediğimiz kimi ağırlı bir insan idi. London'da Reddit adlı bir mənbə suyunun emalatçısı şirkətlə razılaşaraq onların şirkətinin logosunu velosipedə nömrə nişanı əvəzinə taxmış. Həmçinin soyadında Londonderi olarak dəyişdirmişdi. Bunun nəticəsində onlardan 100 dollar sponsorluğu almışdı. 3400 dolları bərabər idi. Və 3 ay sonra Chicago'ya geri qayıtdı. Geri qayıtdığında 10 kilogram çəki itirmişdi. Həmçinin həvəsini də itirmişdi. Amma başqa bir Bostonlu firma ona daha yüngül bir velosiped verərək dünya turuna çıxmağı təklif edir və Anna tura çıxır. Çox ağıllı bir qadın idi dediyimiz kimi, sponsorlardan böyük məbləğlər qazanmışdı. İlk olaraq New York'dan Fransa'ya keçdi, Fransa'dan Avstraliya, Avstraliyadan Sri Lanka, Misir, Singapur, Çin, Japonya, oradan yenidən San Francisco'ya qayıtdı və San Francisco'dan da velosipedi ilə birbaşa Chicago'ya keçdi. Beləliklə dünya turunu tamamlamış oldu. Amma sonra ortaya çıxdı ki, Anna əsl yalancı bir qadındır. O yolun 95%-dən çoxunu velosipedin üstündə yox, yanında keçirmişdi, velosiped gəmilərdə və qatarlarda hərəkət etmişdi və həmçinin Anna belə bir marcin olmadığını da etiraf etməli oldu, çünki onun məhz istədiyi ailəsindən və uşaqlarının uzaqda bir səyahət keçirmişdi.